66 yaşın rəqəmsal şeytanlığı işə yaramadı və Koçaryan seçkilərdə uduzdu. 2018-ci ildən ömrü məhkəmlərdə və həbslərdə keçən Robert Ermənistanda yaranmış məğlubiyyət aurasından mənafiə üçün istifadə etmək istədi və alınmadı. Maraqlıdır ki, ilk dəfə 1998-ci ildə prezident seçilmiş Koçaryan bundan cəmi 2 il öncə xaç suyuna salınıb. Amma arxiyepiskop Martirasyanın bütün ciddi cəhdlərinə baxmayaraq, Robert də Allaha inan və iman yaranmayıb. Koçaryan özü bunu etiraf etməkdən çəkinmirdi. Stat, görünür Allaha inam insana uşaqlıqdan aşılanmalıdır. Məndə bu alınmadı. 66 yaşın rəqəmsal şeytanlığı deyəndə məhz bunu nəzərdə tuturdum. İnamsız Robertin ermənilərə mənə inanın deməsi qəbul oluna bilməzdi. Robert özünü Jean Valjean kimi təqdim edib səfirləri aldatmağa çalışdı, amma unutdu ki, müasir Fransa Hugo mərhəməti ilə deyil, Macron siyasəti ilə idarə olunur. Zaman-zaman şillələnmək bahasına olsa da, Koçaryanın kitabı bağlandı. Bundan sonra o öz adını Ermənistan kitabının mündəricatında görməklə təsəlli tapacaq.